Aleyhine aleyhine. Hello. Uğurlar. Uğurlar uğurlar. Tamam abi sıfır. Ole ole ole. Geldi bravo. Şas kallandan. Davay. Oba, все. Против Голландия. Yo, şəkil çəkmək olur. Çəkilili şəkil çəkmək olur. Video gedə gedə şəkil çəkmək olur. Tut da koy. Emin, gedin salacı okay, man. Fuck you. Woo. Fuck you. Вот видишь, мне сказал, поэтому чуть не упал, блин. Fuck you. Yes. Lucy. Ha? Ha boş ver bak. Çok mesajı. Выключи свет. Ничего. Все, пошли что ли? Hamınızı lüt çeken yan burada. Ki davay. Hamadı kasap kovar yapar. Biz de kaçıyoruz.